Prezident Vladimir Putin artıq Rusiyanın informasiya məkanına nəzarət edə bilmir. Bu barədə Birləşmiş Ştatların Müharibə Araşdırmaları İnstitutunun analitikləri və analitiklərin son hesabatında deyilir. Amma Amerikalı analitiklər Rusiya Xarici İşlər Nazirliyinin mətbuat katibi Maria Zaharovanın son açıqlamasına diqqət çəkirlər. Zaharova təsdiqlədi ki, Kremlin daxilində mübarizə gedir. Nəticədə Putin Rusiya informasiya məkanına mərkəzləşdirilmiş nəzarəti itirib və onu düzəldə bilmir o kremli elitlər arasında mübarizə səbəbindən Rusiyanın informasiya məkanına mərkəzləşdirilmiş nəzarət üçün stalinist yanaşmadan istifadə eləyərək Kremlin Səsəri İnformasiya Bürosunun müasir analoqunu yarada bilməyəcəyini söyləyib. Yəni buna cəhd eləyir, amma bunu bacara bilmirdiyir. Amerika analitiklər hesab eləyirlər ki, Zaharovun açıqlaması institutun bir neçə ehtimalını təsdiqləyir. Kremldə Putin'in yaxın çevrəsinin əsas üzvləri arasında mübarizə gedir. Zaman keçdikcə Putin ölkədəki informasiya məkanda nəzarətdən böyük ölçüdə əl çəkib və indi bu nəzarəti bərpa etmək üçün qəti tədbirlər görə bilmir. Təbii ki, yalnız bunlar ə, Birləşmiş Ştatların belə desək, ola bilsin ki, təxminləridir, ola bilsin ki, analizləridir. Sadəcə belə bir açıqlama var idi bizdə, olduğu kimi sizə təqdim etdik.